Azərbaycanda son sutkada koronavirus infeksiyasına 1690 yeni yoluxma faktı qeydə alınıb, 713 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 19 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 254370 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 235606 nəfər müalicə olunaraq sağalıb, 3464 nəfər vəfat edib. Aktiv xəstə sayı 15300 nəfərdir. Qeyd edək ki, son günlərdə koronavirus infeksiyasına yoluxma sayısı artan qrafikada davam edir.